Rusiyanın təşəbbüsü ilə dünən Moskvada Azərbaycan, Ermənistan və Rusiya Xarici İşlər Nazirlərinin bəyanatı qəbul edilib. Əldə olunmuş razılığa əsasən aşağıdakı addımların atılması qərarı alınıb. 1. 2020-ci ilin 10 oktyabr tarixi saat 12:00-dan etibarən humanitar məqsədlərlə Beynəlxalq Qırmızı Xaç Komitəsinin vasitəçiliyi və onun kriteriyalarına uyğun olaraq hərbi əsirlər və digər saxlanılan şəxslər və ölənlərin dəyişdirilməsi üçün atəşkəs elan olunur. 2. Atəşkəs rejiminin konkret parametrləri əlavə olaraq razılaşdırılacaq. 3. Azərbaycan Respublikası və Ermənistan Respublikası ATƏT-in Minsk qrupunun həmsədrlərinin vasitəçiliyi ilə tənzimləmənin əsas prinsipləri əsasında münaqişənin tezliklə sülh yolu ilə həll olunması məqsədi ilə substantiv danışıqlara başlayır. 4. Tərəflər danışıqlar formatının dəyişilməzliyini təsdiq edirlər.